ATƏT-in Minsk qrupu həmsədrlərinin səfərindən gözləntimiz var. Onlar ədalətli qərar qəbul edilməsi üçün daha səylə çalışmalı, vəzifələrini yalnız regiona gəlib getməklə bitmiş hesab etməməlidir. Başnazir müavini Əli Əhmədov belə deyib, bildirib ki, uzun illərdir ATƏT-in Minsk qrupunun fəaliyyət göstərməsinə baxmayaraq, hələ də Dağlıq Qarabağ münaqişəsinin ədalətli həlli üçün lazımi addımlar atılmayıb. Müəyyən işlər görürlər, mən tamamilə ədalətsiz bunların fəaliyyətinə qiymət vermək istəmirəm. Amma münaqişənin həll olunması üçün bizim istədiyimiz, bizim məcburi köçkünlərimizin həyatının yaxşılaşdırılması üçün arzuladığımız əsas işlər görülmüyor. Torpaqlar azad olunmuyor, insanlarımızın öz yurt yuvalarına dönməsi üçün şərait yaradılmayıbdır. Bizim onlardan gözlədiyimiz bundan ibarətdir. Bu yaxınlarda müxtəlif bəyanatlar səsləndirirlər. Amma əsas bəyanat ondan ibarət olmalı ki, nəhayət ki, bu problem öz həllini tapsın. Həddən artıq çox uzandı və bu problemin uzanması da bir yandan insanlara qarşı olan ədalətsizliyin davam etməsi deməkdir. İkinci bir yandan isə bizim yaşadığımız bölgədə gərginliyin artmasına xidmət göstərir.